Vətən müharibəsi zamanı möhtərəm prezidentimiz Cənab Ali Başkomandanımızın rəhbərliyində və Azərbaycan ordusunun döyüş meydanında qəhrəmanlığı sayəsində Azərbaycan ordusu böyük zəfərlərə imza atdı və Azərbaycan dövləti bir mənalı olaraq erməni dövlətini kapitulyasiya aktını imzalamağa məcbur etdi. Və bundan sonra qoşunlarımızın yeni azad edilmiş ərazilərdə dislokasiya olunması zərurəti yarandı. Və bu zərurətin aradan qaldırılması üçün bildiyiniz kimi bugün tanış olacağınız belə necə deyərlər, bazalaşma yerləri, yaşayış kompleksləri salındı və bu quruculuq işləri davam edir. Mövcud vəziyyətdə sizin bugün tanış olacağınız bu yaşayış kompleksi, şəxsiyyətin yatması, asudə vaxtının təşkil edilməsi, istirahətinin təşkil edilməsi, tibbi təminatı, maddi texniki təminatının bütün növlərini qarşılayır və bununla da Azərbaycan əskərinin daha mükəmməl effektli döyüş hazırlığıyla məşğul olmasını təmin edir. Və burada gördüyünüz kimi əskərlərimiz üçün bütün şərait yaradılıbdır və təbii ki, bu bizim qələbənin, zəfərin təzahürləridir və bu qələbə zamanı şəhid olan qardaşlarımıza uca Rəbbimizdən rəhmət diləyir, qazilərimizə can sağlığı veririk. Təbii ki, bunların hamısı Azərbaycan xalqımızın prezidenti möhtərəm Ali Başkomandanımızın və vitse prezidentimizin dövlətin bütün sahələrinə ayırdıqları diqqət və qayğı olduğu kimi orduya ayırdıqları diqqət və qayğının bariz nümunəsidir ki, bu inkişaf işləri davam etdirilir.